Güneş bölgesi ederek başlayan idarəçi çox sərt danışır. Buna baxmayaraq qızlar ən asan işi görmək üçün həm bir dənə dilə tuturlar. Halbuki Namiqin vaxtında heç kim onun bir sözünü iki etmirdi. Danışmaq yerinə durub işləsəydiniz, indi tapşırıqların əsas hissəsini görüb qurtarmışdınız. Bu arada Renatın ayağı ağrıdığı üçün ona iş tapşırılmır. Qablar yuladadır, gedənə kimi. Hamam bu gün nə qab olur olsun, sən qabı əl dəymirsən, eşitdin məni? Sən yemək yesəmsən. Qabı yuyuram, qabı əlimə almıram mən, olmaz. Orada qalır, kimsəyə gətirib. Qablar da tərtəmiz yumusu qazanlar zat, mən görməyim orada istəyə qazanlar zat qalsın həftələrlə. Mila, dünəndən heç nə qalmayıb. Gecə nədir? Şlanqı çəkdim, həm də Allah şahidir. Qablarda yox da kimidir yanımda? Kimsə, kimisə yeməyindən qalan qabları yazıq Nərmin dünən gecə yuyub orada. Bir dənə bax bu gün səhər çıxan bu çaşqalarda rəssam. Dünəndən qazan tava heç nə yoxdur. Nərmin yuyacam, əzizim, ora qoyacam. Kimdir? Oğlanlardan xahiş eləyəcəm. Yəni Fatoş, səndə oğlanlar otağı. Fatoş, səndə saldı. Hamamdakı işi görəndən sonra yığışdırarsan, hələ ki işıq yoxdur, ərazi. Mən otaqdan, qızı oğlan otağını yığışdırım da. Nə elim? Ev deyəndə nətər olacaq, qızlar otağı da qalır. Sabah sən gəl. Qızlar otağını mən verdim. Onda oğlanla qız günaydadır. Hamam tualetdə. Zanan onu verdə, qızı ver mənə yaxşı. Polkamı yığ da onda. Polkamı yuxarı qaldırım da. Nəyi? Qoy qızlar otağını Fatimə yığışdırsın, heç olmaz. Zal o qədər də kirli deyil, bir dənə bir damcı yerdir belə kirli olan. Zal səndə, oğlanlar otağı da günayda. Qablar Milada, yemək Nərmində. Mən deyiləyəm, bütün sıplasım olsun. Görürəm, palışıqda birinci oranı siləyəm ki, hər yer təmizdir də, heç nə demək. Bir də görəm, moti sıranı. Yox, moti siləyəcəm, narahat olma, oralarda gedirəm. Yox, bax bir də gözü qapının ağızı təhcə planıdır. Dünəndən mənfəətliliyicəsinə. Orada bax. Qadına qalıb cücəyə dəm yapasın. Bir də oğlanlar qarşı. Qarşıları açmıram, soğuqdur, yağış yağır bir də. Biz səhər ayaqqabını çıxartırsınız. Nə zərər var? Düzdür, keçməyir. Gecə saat 3-də. Allah Allah, boz-boz qalır. Silirsən. Özə günə gördünüz də nə qədər su daşıdınız, əziyyətlə sildi günə. Yox, özümüz yatırıq. Qalxırıq, toz olur. Toz olur. Hamıya deyirəm, sənə demirəm, hamıya deyirəm. Onun içində mən də varam, qardaş da var. Mən elə qızlara üzünü sustururam. Üzünü sağa da həmişə. Heç bir yerə girilməsin ayaqqabı. Şeydi, dün dünən gedir. Yox, özümüz yatırıq, özümüz kimkin. Onda sən inəkləri burax, Emi. Ya Allah, iş görə bilmir. Mən də ərazimizə Mən heç nə olmaz. Sən heç nə mənim ərazimizə süpürəcəm, zibillər zad atarıq.